O Neftçalada balıqlarla söhbət edərək balıqçı olmaq istədi. Nətərsən? Yaxşı ha? Toruna qızıl balıq düşmədi ki, düşmədi. Allah bərəkət versin. Fərid yenə də çətin anlar yaşadı. Balıqlar, gəlin, gəlin sizi tutun. Amma yenə də tək həmişə iş olsun dedi. Nəsə deyirəm, başa düşmürəm bu. Tərcüm eləyərik. İş həmişə var. Maşallah mənlə yaşıdı deyə bu. Birazdan ATV-də. Bugün sizi Neftçaladan salamlayıram. Gəlmişəm Neftçalaya, mənə doğma olan rayona və hər kəs dedi ki, gəl burada iş həmişə var edək və mən də gəldim. Bura gəlmə məqsədimsə çoxlarına məlumdur. Bilir ki, Neftçala balıqçılıqla məşğuldur. Fərdi təsərrüfatlar var. Göllərdə süni olaraq balıq yetişdirirlər, amma o balığın elə bir broiler toyuğu necə yetişirsə, həmin balıqları da elə yetişdirirlər, min əziyyətlə yetişdirirlər. Bugün o işi sizə göstərəcəm. O balıqlar necə böyüyür, o balıqları necə tuturlar, necə satırlar. Bütün proses bugün iş həmişə vardı olacaq. Ümumilikdə Neftçalada təsərrüfat işlərində özümü sınayacağım, işçi kimi sınayacağım. Odur ki, diqqətiniz bizdə olsun. İş həmişə var başladı. Mən getdim iş başına. Bəli, hazırda biz Kürçay sahilindəyik, Neftçalanın Tatar Məhlə kəndindəyik. Yol üstü bir balıqçı görürəm orada, qayığı ilə çıxıb ova, balıq ovuna çıxıb. Bayaqda müşahidə edirəm, işləyir, bir yarım saatdə işləyir, indi yaxınlaşacağım həmin balıqçıya, onunla həm söhbət olacağım. İstəyirəm ona kömək eləyim, görək nə iş görür, balıq tutur, nə tutur, balıq varmı, eşitdim görə Kürdə balıq azdır. Balıq az olsa da insanlar bu işlə məşğuldur, çünki onlar pullarını sudan çıxarırlar. Heç olmasa günə 10 manat olsa, 20 manat olsa, 5 manat olsa, 3 manat olsa səhər tezdən oyanırlar. Gümrah başlayırlar işə. Çünki onların başqa məşğuliyyəti yoxdur. Onlar üçün iş həmişə var. Öyrəşiblər. Bax, bu kürdən balıq tutub satmağa. İndi yaxınlaşırıq dayıya. Dayı deyəsən torları təmizləyir hazırda. Görək də, indi dayı özü başa düşüb dəxınlaşsa. Ay, dayı! Dayıya işarə eləyək belə. Dayı başı qarışıb işə. Bu tərəf Tatran Məhlə kəndidir, bu tərəf Xıllı qəsəbəsidir. Bu tərəfdə isə böyük bir zavod var, nənə böyütmə zavodu. Qismət olsa orada gedərdik. Orada elə bir nəsli tükənməkdə olan nərə balıqların süni yolla böyüdürlər, bıraxırlar dənizə. Ümumilikdə Neftçala balıq elə məşğurda hər yerdə. Tək nə işləyirsiniz? Bu işi tək görmək lazımdır, yoxsa necə? Tək alışmışsınız. Neçə yaşınız var? 45 yaşınız var. Gözünüzü asandan da bu işlə məşğulsa, Allah bərəkət versin. Az olsun, həmiş olsun. İndi biz gedib krevetka tuturuq. O tərəfdə, zəhmət olmaz, fərdi göstər. O tərəfdə görürsünüz. Torlar var, dayımız buradan, rastik tutur, xərçəng. Bunu hara satırsınız bu rastikləri? Balıqçılara yoxsa ne? Balıqçılara satırsınız? Elə bir dənə ilə satırsınız yoxsa necə? Dənə ilə satırıq. Hə, dənə ilə bir neçə satırsınız tutaq ki, bir 3 qəpiyə. Bunu görəsiniz 500-də, 400-də günə tutasınız ki, sonra. 100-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 100
arkada. Ha? Onu. Oraya gidin. Lökkan arkasından. Gel. Gel, gel. Yok da ki. He, tapdım. He. Aa, balık da var içinde. Gel, gel. Bunu siz tutun. Yakalasın.
Belə bir bunun adı nədir bu qurğunun? Səbət. Tutaq ki bu səbətin içində nə atırsınız ki bu şeylər yem. Yem nə olur? Çörək bu. Çörək. Bu bəri çörək bu. Bu teli hə. Bu boşaldım yer. Hə. Arxaya boşaldım. Necə boşalır? Gəl başa salın da. Çoxdan içinə qoyuram. Qoydum. Səndən hə. Belə belə boşalır ha. Mən indi belə əksinə boşaldım. Əllə. Yalnız əllə boşalmalıdır. Yerə atın bunları. Balığı. Xırdanı suya atın. Görürsüz bu boyda balıq tutmaq olmaz. Amma krevetkaları olar. Bunu da atırıq suya, geçsin yaşasın. Krevetkalar bunlardır, verin qaba. Hara atın. Bu da xırdadır. Bunlar da xırdadır, qeyyəs yaşa. Bu hamısı xırdadır ki bunlar. Var bir dənə, hə, var bir dənə. Ha, bu yarayır. Bunu indi hara atıram, qab verin də. Hə, burada bura yığırsınız. Atdım bura. Görürsünüz, necə çətin işdir. Saatlarla işləyirlər. Bir balığı var burada. Böyük bir də var. Asan mən sizə ilişik edəm. Hə, özünüz asarsınız. Bu da asmayayım. Gəlin qalanı siz açın. Suyun əksi istəyir, belə? Yox, yox, yox. Hə. Birin dalda vur, birin qabağda. Belə. Əllərə yaxın bir qabağda. Belə, belə bu formada. Yox, yox, yox. Öl vəzərsən. Bu dedi ya. Belə qoy. Hə. Qabağda. Bir dələ qabağda. O təkdə. Hə. Belə. Belə. Özə 8 yedir. Belə. Hə. Belə. Hə. Belə. Kamera yuxarı tutun. Belə. Çəkəmirəm. Çətin işdir bu da. Gəl, özünüz eləyin. Bizi aparın sahilə. Gəl, burada oturun. Getdik. Getdik. Getdik ova. Orada bir qadın var idi bayaq, diqqətimi çəkdi, ay-day. Qadın qayıq sürürdü, qayıq idarə edirdi, çətliyirdi. Qadın da balıqçıdır, görürsünüz. Nəhsanızda qadın balıqçılar da var. Tapıb çəkə bilmədi mi? Çəkdiyim daha maraqlı olardı. Təsəvvür edin, qadın qayıq çətliyir. Öz həyat yoldaşına kömək edir. Və indi yaxınlaşacağım təsərrüfatçılara, artıq olan həyətindəyəm. İndi onlarla həm söhbət olacağım, birazdan gedəcəyik balıq tutmağa. Salam Ləşin. Ləşin, salam. Adım Fərid. Salam, bacarı, xoş gəlmişsiniz. Salam Ləşin, salam Ləşin. Hə, bugün işinizlə tanışıram, tamışaçılara da tanış edərdik. Bugün nə iş görəcəyik, bugün mənə nə iş verəcəksiniz? Gəl bura. Mənim adım Mübarizdir, bu da mənim balaca qardaşım Rüfətdir. Hə. Biz göl balıqçılıq təsərrüfatı ilə məşğuluq, balıq böyüdmə və onun satışı ilə. İş bulan işləri həmişə var. Zəhmətkeş insanlardır. Səhər tezdən oyanırlar, iş başındadırlar. İndi son mərhələdir deyəsən. Son mərhələdir, bəli. İndi artıq satışa başlamışıq. İndi birazdan indi burdan yığılışıb gedəcək gölün üstünə. Orada balığı tutmaqla, balığı yer verməklə də. Nə vaxt vurmuşsunuz o gölü? Mart ayında. Mart ayında. Mart ayında ücə köçürməklə başlayırıq. Yələ bilirəm ki, böyük sahələrə, balaca sahədən köçürürük. Kuşlamadan elə bil ki, kuşlamadan çıxardıq, köçürürük. Gündəlik necə yemlisiniz bol balıqları? Gündəlik iki vaxt yemləməklə məşğuluq. Deməli, bir səhər, bir axşam. Uzun danışmayaq burada. İndi gedək artıq gölün başına və orada başlayaq işə. İnşallah. Mən də geyimlərimi geyinim, girək suya, balıqları tutaq. Deyək ki, Allah Məhəmməd, ya Əli. Getdi. Gəl. Thank you.
Qorxma Farid. Qoy inəsin. Bəli, gördünüz mü? Gəlib çatdıq gölün başına. Qorxma itdən. Gəl. Əli. Gəl bura. Ay Əli. Gəl səni çəkirəm Əli. Bax, itdən qorxursan. Qorxuram. Gəl. Salam əleyküm. Salam əleyküm. Nə qədər it var burada? Çoban itidir bu. Qorxma Farid. Tutan dövr, tutan dövr. Bu balıqçı itdir. Balıq yeyəndir. Hə, bu göldür. Su desən qutarıb. Elə bir üsul nətərdir. Suyun birinci boşaldırsınız. Boşaldırıb. Hə. Su boşalandan sonra balıq yığılır bir yerə, bütün balıqlar su olan yerə. İndi hara yığılıb bu? Var da, burada quyu var. Quyuya yığılır, buradan boşaldır. Elə bir siz bu dammanı quranda onu fikirləşirsiniz, hə? Orada qabağından olan təyin olunur yeri. Hə. Ondan sonra suyun boşdurub balıq yığılır bir yerə, oradan da su vurulmaq. İndi bütün balıqlar buradadır. Elə bir ki, iki yerdə qalıb, arxa yerdə qalıb, buradadır. İndi biz buradan başlayırıq ilk olaraq. İnşallah. İşimiz başlayır. Gedim mən geyimimi dəyişim maşında. Sapoq giyinim. Paltarımı dəyişim. Başlayır işə. Birazdan maraq olacaq. Diri-diri geçir ki, balıqlar çəkilər. Ağzı uzaqdır. Hazıram artıq. İş başlayır, görürsünüz. Onlar alverçilərdir. Alverçilər kimdir? Salam əleyküm. Alverçi süsü deyəsən. Alverçi deyəndə balıq. Hə də balıq alandır. Hə. Alıb satırsınız. Diri alırsa. Gəlin göstərin qabları. Elə bir balıq quruda öldüsə o satmaq olmur, hə? Öldü balıq. Siz bu hara təhvil verirsiniz? Şanlara. Baxın, quruqdur, xüsusi quruq, hə? Oksigen aparatıdır. Balıqlar elə bir tutulur. Bakıdan balıq alırsınız, dükanlarda diri balıq yağlar satılır. Oranın mənbəyi buradır da. Buradan gəlir, elə bir satdırılma diri vəziyyətdə olmalıdır. Elə bir neçəyə alırsınız buradan kilosu, neçəyə təhvil verirsiniz? Böyle, xeyri var yoxsa? Allah verir. Allah verir, şey yaxşıdır. Allah bol eləsin. Allah xeyri. Allah xeyri versin. Salam əleyküm. Yorulmaz. Bir yerdə giririk ora, ha? İnşallah. Hazırsan? Get düyə. Hə, iş artıq başladı. Bəli, iş başladı. Hə. İndi uşaqlar balığı tutmaq prosesi ilə məşğuldurlar. Elə bir tor süzürlər. Tor çəkirlər, balıq tutmaqla məşğuldurlar. İndi mən də onlara kömək eləyəcəm, ha? Hə, sən də başla onlara köməyə. Getdik. Bu ləyənləri aparım yoxsa yox? Hələ lazımdır. Salam əleyküm. Gözlüyün də məndə. Dərindir. Toru süzürsüz artıq. Görürsüz balıqlar. Hə, mən nə lazımdır? Ləyəni gətirin. Ləyən ver. Ay Fari, giyin paltarı, gəl bura. Orada var şey, sapoq. Olmasa alınmır. Bir yerdə nə qədər çəkərlər? Mənə. Yaxşı. Yaxşı. Bəli. Hazırda ləyəni aparırıq. Balıqları yığırıq bura. Maşallah, nə böyük balıqlardır. Hə. Bir-bir tutub aldı. Ya. Hə. Fərid yenə də çətin anlar yaşadı. Balıqlar, gəlin, gəlin siz tutun. Amma yenə də tək həmişə iş olsun dedi. Nəsə deyirəm, başa düşmürəm bu. Tərcümə eləyərik. İş həmişə var. Maşallah mənlə yaşıddı bu. Birazdan ATV'de.
Fərid yenə də çətin anlar yaşadı. Balıqlar, gəlin, gəlin siz tutun. Amma yenə də tək həmişə iş olsun dedi. Nəsə deyir, bu başa düşmürəm bu. Tərcümə eləyərik. İş həmişə var. Maşallah mənlə yaşıt deyə bu. Birazdan ATV-də. Bunlar çəkil, ha? Belamur. Kazandı. Qutardı, aparın bunları qırağa. Ver, ver. Bəli, gördüyünüz kimi balıqları tutdum. Aparıq bunu maşına yükləməyə. İri balıqlar. Əsl neftala balığı. Getdik. Farid, bunu boşaldıqsan get ki. Hə. Mal səbətə səbətdən də. Öt çəkək də görə bəlkə düz çəkməyəsən. Bu görə neçə kilo oldu? Vur səbətə, vur səbətə. Ya Allah Məhəmməd ya Ali. 15 kilo. Allah bərəkət versin. Gəl. Apar vur maşına. Apar. Getdik, getdik. İş davam edir. İş həmişə var. Hazır, hazır. Allah bərəkət versin. Hadi dayan da balıq. Bəli. Getdi uşaqlar, gəlin, gəlin. Belə. Sən? Yaxşıdır. Geri qayda. Aslan yeri məlumdur. Quyuda da var, ha, yaxşı var. Əlüvə ver, mən batmışam ya. Getdik. Ver, o ver, ləyini ver. Gedirik. Sən adın nədir qardaşımız? Anar, sən adın? Həyal. Neçə ildir bu işləsiniz? Gözünüz azından balıqçılığına məşğulsunuz, hə? Dəyər ancaq. Halal pul qazanmışsınız. Halal olsun sizə. Ağır işdir. Həqiqətən. Amma ağır olsa. Aparım, aparım, narahatam. Biri sudan çıxadır, biri daşdan çıxadır çörəyi. Biri palçıqdan çıxadır. Əsas amma odur ki, daşdan, palçıqdan, sudan çörəyi çıxadırsan, əsas sonra çıxarda bilirsən. Gələ yatmayasan, işləyəsən. Bəli, gedirik indi dərinliyə doğru. Burada balıq azdır. O istiqamətdə illər çoxdur balıq. Sənin adın nədir? Kənan. Kənan. Bəli. Bu təsərrüfatla nə vaxtdan məşğulsan sən? Təsərrüfatla özümlə uğraşıb göllər başqanından, göllər qullarından belə. Sən balıq tutursan. Bir o çörəkin daşdan tutsan kimi bizim şeylə balıqdır da, bizimki göldür. Yəni üçümüz də əmoğluyuq. Hə, üç əmoğlu işləyirsiniz. Ana, bayan, sənə. Lap yaxşı. Var ol. Çörək, yəni bizim şeylə sudan, pasırdan çıxır. Çörək necə, normaldır yoxsa dolana bilirsiniz? Belə də, yəni nə yoxdur olma, nə hədir olma. Yani, normaldır. Şükür eləmək lazımdır. Şükür Allaha, dünənki gündə var olsa, yaşıyırsa, Allaha şükür, bu da şükür eləmək.
bak. Balığa bak, he burada. Gel, gel. Adam buradadır, he. Balığımız gel Farid. Operatörü de saldık suya. Korkma, korkma. Evvel adam korkur. Gel, gel. Ben, sen beni çekmeye gelmişsin, ben seni çekmeye gelmedim. Bak, korksun. Korksun, batarsan. Korkma, gel. Ha, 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 çıkar. Oğlum, öyle bir kentte böyümüyor be bu. Gel, gel. Gel, ha. Yürek olsun. Aa, kameradan müqayisə ol, özün. Görürsünüz. Farid, aklına gelirdi, böyle yerlere çekişe gelersin. Biz iş həmişə var da, həmişə qeyri-adi, çətin vəziyyətlərdə olduq. Görürsən? Yavaş yavaş gəl, qorxma, qorxma. Neyniyək ki, iş həmişə var? Yaxşıdır bura, gəl. Qamız neynir indi? Süzür ya. Hə, getdi. Balıqlar, gəlin, gəlin sizi tutun. Burada var. Hə? Bərk, bərk, bərk. Dayan, dayan. Dayan, dayan, vannaları gətirim, dayan. Deyəsən, ana balıqdır. Nə boydadır? Dayan. Tut, tut, mən yığım. Yekə başqa. Nə boyda başı var ya bu balığın? Başına da, hə? Başı böyüyü bir də. Başım gözüm hamısı oldu. Alçıq. Yediyimiz balığın əziyyətinə çıxır. Hələ bunun böyüdülməsi, tutulması. Balıq, yetərsən. Yaxşısan? Hə, mən də yaxşıyam. Siz işə davam edin uşaqlar. Həqiqətən, mən yoruldum, üstüm başım su oldu. Tamaşaçılara göstərdik videoyu. Baxın. Bu balıqları belə tuturlar, sizin zəhmətinizi göstərdi. Dedik ki, iş həmişə var. Hələlik, inşallah görüşərik. Uğurlar, yorulmayasınız, var olun. Mən də bunları aparım şəhərə də. Aparım, boşaldım. İndi isə gedirik sahilə. Dayan, dayan. Bu çəkün. O qalsın, gəlmadır. Hə. Çək, çəkil bir dənə, qaqaç çəksin o. Çək. Hə. Getdi. Amma elə elə, əmmə oğlu. Mənə. Nə, balığın adı nədir? Talasurov. Nə deyirsiniz buna? Talasurov. Nəsə başqa ad tutdunuz buna? Tolik. Tolik? Tolik dedi, talasurov. Balığın adı Tolikdir. Tolik dedi. Əslində Tolik dedi. Yəni Tolik dedi. Əzləyirsiniz lan. Alnı böyük edir. Tolik! Bunlar yağlı olur deysən. Yağlı balıqdır. Yaxşı yağlı balıqdır. Əsas yağlı balıq sacan biləm oradır. Həqiqətən yorucu işidir. Yox, çox yorucu işidir. Əzləyirsiniz. Yəni, Avstriya ya da bilmədiyiniz üçün yorucu işidir. Deysən, mən getmişdim Türkiyəyə, Hataya. Belə göllərdir. Göllərdən cəmat qurbağa yığır, satır. Gör, qurbağa işinə məşğul. Şükür eləmək lazımdır, görürsən? Bizim balığımız var. Torpağımız bərəkətlidir.
yaxşıdır. Ha, öldüm, yenə yorulma. Gəlin, gəlin. Tutun, tutun. Allah bərəkət versin, Allah bərəkət versin. Köpək, çək elə, ay köpək. Hı! 19 kilo. 19 kilo. Sən bir dəqiqə qaç. Bu axı. Hə, yaxşı, öz üz elin, öz üzün. Sən bir dəqiqə çəkil bir yana. Bunu da qafı boşaldı ora. Gözüm doldu. Boşaldı ora, qafı boşaldı ora. Bu qədər. Yoruldum gec. Getdik digər işlərə. İndi keçirəm növbəti işə. Həqiqətən ələyəm o vaxt nə günləyəm. Burada nə edirsiniz? Burada da hal-hazırda əkin prosesi gedir. Hə, arpa əkirsiniz. Arpa əkirik. Hə, bunlar da toxumluq arpalardır. Arpalarımızı, öz məhsulumuzdur. Hə, bu arpaları əkib nə satırsınız yoxsa nə balığa verirsiniz? Satdığımızı satırıq, satmadığımızı da öz demək heyvanlarımıza, balığımıza, özümüzə dair nə ki lazımdır. Hə də öz üçün istifadə edirsiniz. İki traktor var. Bir traktor nə iş görür, bir traktor nə iş görür. Bu əkin prosesi gedir. Hə. Əkin əkir. Bu da ki mala vurur. Mala vurur. O zaman başlayaq işə. Traktor sürməyə bacarım, narahat olmayın. Balaca sən də gəl. Özü uşağa əziyyəti uşaqlıqdan öyrədirlər ki. Gəl uşağı. İndi bu traktoristlərə çağıra. Adı nədir onun? Onun adı Lazım. Ay Lazım! Gəlmir Lazım. Gələcək. Lazım, sən bizə lazımsan, gəl. Bu aparatdır, elə bir... Nə deyirlər buna? Selka. Elə bir toxumu tökürsünüz bura. Baxın, arpa toxumudur. Bunu səpirsiz yerə. Neçəyənə sürməlisiniz bunu, sürət? 20-lə, 10-dan 20-lə. Mən traktor sürə bilirəm. Bilmirəm, görmüşsünüz, görməmişsiniz. İndi mən... Hə? Baxmısan? İndi də mən başlayaq sürməyə də mən sürüm. Sən də otur yanımda, gəl. Fıranı. Hardan dönüb? Hə? Bu izlə. Fıran, düz gedirəm. Bu izlən deyilim, hə? Bağlaya qapını. Düz gedirəm. Məlum oldu artıq. Burada iş prinsipi belədir. Hazırda zəhmətkeş əkinçilər arpa əkirlər inşallah. Lan biçim nə vaxtdır? Yayda da inşallah biçəcəklər. Sağ ol, hələlik. Burada nərə balıqları suyunu olaraq böyüdülür və Xəzər dənizinə buraxılır. Nərə balığı bir asetilin deyirlər el arasında. Çox qiymətli bir balıqdır və onun kürsü qızıl qiymətinə demək olar, bəlkə qızıldan bahadır. Milli sərvətimizdir və həmin milli sərvətimiz burada qorunur və həmin balıqlar, balıqların nəsli burada artırılır. Və indi daxil olan müdürün yanına və müdürdən iş istəyəcəm. Əgər müdür məni işə qəbul etsə, deyəcəm ki, iş həmişə var. Salam məşəyim, adım Fərid, iş həmişə vardır. Yaxşı, sağ olun, əllə, buyurun. Bizim veriliş adlanan iş həmişə var və göstərir ki, gəldiyim hər hansı bir müəssisədə iş həmişə var, yoxsa yox. Və bugün işləmək istəyirəm burada. İşləyə bilərəm, yoxsa yox? Böyük məmuniyyətlə bir sürü bugün işə qəbul edəyirik. Bəli. Öz iş prinsipimizlə tanış edəyirik və bir gün siz bizimlə adı balıqçı, balıq artıran gününü yaşayarsınız. Sizə bir də sual ünvanlayım. Bu haqqında məlumat verərdiniz, ümumi məlumat. Bizim zavodumuz bildiyiniz kimi adı Xıllı Nərə Balıq Artırma Zavodudur. Biz Ekoloji Təbii Sərvətlər Nazirliyinin bir müəssisəsi.
və 2003-cü ilin oktyabr ayından fəaliyyət göstərir. Xırıl Nərə balıq artırma zavodu öz sahəsində Xəzərənin dövlətlər arasında ən böyük istehsal müəssisəsidir. Bizim 100-dən artıq işçimiz və 15 milyondan daha artıq maksimal istehsal gücümüz var. Bir sual verim, ən maraqlı mənə sualdır. Bu dillə nərə balığı gec böyüyür. Təxmini neçə ilə böyüyür bir balıq? Bir normal balıq vidinə qədib çıxır da, bu boyda bir balıq neçə ilə olur? Normal balıq dedikdə bunun daha doğrusunu düşür, cinsi yetişkəni bəlkə düşür daha. Hə də o dəqiq mən bilmirəm. Daha uyğun olar. Nərə cinsli balıqlar bir qısa haşiyə çıxır, nərə cinsli balıqlar bizim milli sərvətimizdir, bioloji sərvətimizdir. Xəzər dənizinin çox qədim endemik növlərindən biridir və müxtəlif hesablamalara görə nərə cinsli balıqların 300 milyondan artıq bir tarixi var. Nərə cinsli balıqlar bəli, öz bioloji həyat siklinə görə kifayət qədər gec böyüyən balıqlardır. Bunların arasında ən əlamətdarı, məsələn, bölgədir. Bölgədir ki, o 18 yaşında cinsi yetişkənliyə çatır və maksimal çəki 1 ton 150 kiloqramda ola bilər. Neçə kiloya qədər böyüdümsünüz burada ən maksimum? Bizim ən böyük yaşa fəaliyyətimiz dövründə çalışdığımız bölgə balığı 140 kiloqram. O 140 kiloqram böyüdürsünüz və bıraxırsınız Kür çayına, yoxsa dənizə? 140 kiloqram olaraq biz ana balığı qəbul edirik. Bizim istehsal prosesimiz, indi yəqin ki, daha yaxınına tanış olacaqsınız, ana balıqlar, ana balıqdan və yaxud erkək və eyni zamanda erkək balıqdan cinsi məhsulları alaraq, onlardan 1 qrama qədər, alınmış sürfələri 1 qrama qədər böyüdüb, Kür çayının mənsəbinə bıraxmaq. Çox danışmaq belə qiyabi. Gedək əyalı tanış olaq hürmətli izləyicilər. Bugün göstərəcəyik ki, burada iş həmişə var, görək buradakı insanlar nə iş görür və onlara mən necə kömək eləyə biləcəm. Diqqətiniz bizdə olsun, iş həmişə var, davam edir. Fərid bəy, Xırlı Nərə balıq artırma zavodunun sahəsinə görə ən böyük istehsalat bölməsidir. Adı da dairəvi hovuzlar sexidir. Burada neçə dənə hovuz var? Çox duran. Gördüyünüz kimi, bəli, kifayət qədər böyük bir sexdir. Burada 252 ədəd plastik və diametri 2 metrə olan plastik hovuzlardır. Sürfələrin böyüdürməsi üçün və 196 ədəddə 4 metr diametrində olan dəmir beton hovuzdur. Elə bir nərə balıqları burada boya başa çatır da. Hesab olunur ki, biz inkubasiya prosesindən sonra çıxan sürfələri bu hovuzlara gətirib, bu dairəvi hovuzlar sexinə gətirərək 1 qram çəkisinə çatdırıb və buradan biz balıqları avtonəqliyyat vasitəsi ilə Kür çayının mənsəbinə daşıyıb buraxırıq. Artıq 1 qramlıq bıraxırsınız? Bəli, artıq 1 qramlıq. Məncə əvvəllər daha böyük bıraxırsınız, yoxsa? Xeyr, Sovet İttifaqı zamanında biotexnoloji normativləri əsasən 3 qram civarında olmuşdu. Amma son dönəmlərdə, son 10 ildə bizim Balıqçılıq Elmi Tədqiqat İnstitutu tərəfindən hazırlanmış biotexniki normativləri əsasən 1 qram ölçüdə bıraxılması daha məqsədən bağlı hesab edilir. Bir də sual verin. Burada indi gedək yaxınlaşaq bu vannalara, ləyənlərə. Elə 1 qramdan artıq balıq görə bilmərəm burada. Böyük balıqlar var. Onlar ana ata balıqlardır. Xeyr. İndi bu hovuzlarda gördüyünüz balıqlar isə yaxınlaşaq. Salam biləşim, yorulmayasınız. Bu hovuzlarda gördüyünüz balıqlar, mən öncədən qeyd elədiyim ki, biz hal-hazırda mövsümdən kənar bir zamanı yaşayırıq. Normalda bizim istehsalat prosesindən kənar olaraq saxlanılıb və Nazirliyimizin göstərişi ilə müvafiq daha böyük ölçüyə çatdıraraq yaz aylarında Kür çayının mənsəbinə buraxılması üçün bu balıqlar burada bəslənir. Başa düşdük. Elə bir bu neçə günlük balıqdır? Bir dənə verir, zəhmət olmaz. Bu neçə günlük balıqdır? Bunların hər birinin doğuş tarixi mayın əvvəlindədir. Mayın əvvəlindən. O vaxta qədər görünə az bu. 6 aylıqdır, görürsünüz. Milli sərvətimizdə, hörmətli izləyicilər. Nərə balıqları. Bunlar nə vaxt kürü tökürlər? Bunlar kürü tökümə vaxtı yaşına görür. Yaşı, yox, vaxtının mövsüm olaraq. Aprel-may aylarında, görürsünüz.
Əlimlə tuta bilərəm. Əzməmək şərti ilə böyük. Baxın. Bu kür suyudur da. Bəli, bəli. Bu balıqların sümüyü olmur deyəsən. Qızırdağlı olur da. Xeyr, xeyr. Baxın. Bunlara necə yem bilirsiniz? Hansı, nə cür yem verirsiniz? Bunlar xüsusi süni yemlər gətirilir. Onunla böyüyür. Böyle, böyle. Burada hamısı nərədir? Böyle, hamısı bizim, xeyr, xeyr, bizim hamısı nərədir. Nərədir. Mən yaxınlaşım xanımlarla söhbət edeyim, indi yaxınlaşacağım sizə biraz. Buyurun. Salam bileki. Yorulmayasınız. Salam bileki. Necəsiniz? İş var, biləsiniz də sualı. Nə iş görürsünüz burada? Balığı yemirik, təmizləyirik. Hə. Təmizləyirsiniz? Bu nədir? Bu nə yenirsiniz? Hə, son keçirik. Buna suyu mu boşaldırsın? Hə. Boşaltdı. Təzə su gəlir, hə. Siz burada nə yenirsiniz şlanq vasitəsilə? Qonlayıram. Zibillərin təmizləyirəm. Hə, zibillərin təmizləyirəm. Bu balıqlar hamısı nə soyuq sudur. Bu suyu soyuq olmalıdır. Çox yem yiyirlər, yoxsa necə? Yedigi qədər də, yemi düşün. Hə, də deyirəm, çox yiyəndir, yoxsa az yiyirlər bunlar? Da az yiyir, yayda amma çox yiyir. Adınız nədir sizin? Arifə. Arifə xanım, sizin adınız? Sara. Neçə ildir bu işləsiniz? 12 ildir. 12 ildir, Aslandan buradasınız, ha? 13 ildir bu işlə məşğulsunuz. Harada yaşayırsınız? Neftalan harasındasınız? Burada yaşayırsınız. Axıllıyın hələ özündənsiniz. Necədir? Dolanışıq çıxır yoxsa yox? Yaxşıdır. Yaxşıdır. Allah canı sağ eləsin ki. Allah canı sağ eləsin ki. Sağ olun, sağ olun. Amin Allah. Onda razı tutuşuz sizlə. Razı yox. Dolanışıq çıxır. Bizimizə nə razı yox, mavimizə nə razı yox, nasıl günümüzə nə razı yox. Saat neçədə başlayırsınız, neçədə bitir? Saat 9-da başlayırıq, 6-da çıxırıq. Ne yaxşı? Bəli. Allah axıra qədər eləsin. Amin. Siz bu balıqlara görə pul qazanırsınız. Bəli, əməlimizdir. Zəhmətinizdir, həqiqətən. Siz baxırsınız bunlara. Verin, bəlkə mən eləyim, görüm necə eləyirlər. Belə, bu elə bir sovurur. Balıqlara əzəm. Əzməyim. Eləyirəm, narahat olmayın. Bir vaxtından böyüdürük də, ona görə... Hə. Elə bir cüzə kimi saxlayırsınız da. Belə içində belə ölənlər, eləyənlər olur, yoxsa yox? Təsəvvür tək olur. Tək olur, hə. Belə ölmə, gec ölən balıqdır. Yəni olur. Hə. Bura baxın, bəziləri böyüdür, bəziləri balacadır. Amma hamısı eyni. Hamısı düzləşdir. Hə? O evdə olar, kök arıq. O da ondan sonra. Kök arıq səhvətdə. Hamısı düzləşdir, o tez girdi oraya. İndi hansı bunlar deyəsən zirəkdir. Bu, bu. Belə ayırırıq, başqa pulla yığırıq. Hə. Zəhflər qalır, onlar böyüyürlər. Sən gezəcəklər. Hələ indi durublar da yuxuda. Yaxşı, özünüz görünürsünüz, yorulmuyorsunuz. Biz de gedək növbəti mərhələyə. Yaxşı. Buna asitotikli inkubator deyilir. İndi qismət olmadı. Siz payız ayında gəldiniz bizə. İnşallah gələrsiniz yaz ayında bilavasitə balıqlarımızı görərsiniz. Nefsindən kənar olduğumuza görə bu cihaz bizdə boşdur. Amma normalda burada nələcəsə balıqların kürülərinin inkubasiya prosesi gedir. Başa düşdüm. Bu hər bir boş qab su ilə dolu olur və hər bir qutuya hardasa 1 kilo, 1 kilo yarım mayalanmış kürü qoyulur. Növündən, suyun temperaturundan asılı olaraq 3 gündən 1 həftəyə qədər müddət ərzində bu kürüdən sürfələr çıxır. Artıq 1 həftəyə çıxır? Bəli, bəli. 3 gündə çıxa bilir. Suyun temperaturu yüksək olsa, bir də növündən asılıdır bu. Qeyd elədiyim ki, biz 4 növlər həkimlərlə çalışırıq. Sürfələr çıxıb, bu yolla gedərək orada o hovuzda, toplanma hovuzunda toplanırlar. Buradan və fəhlələrimiz mütəmadi olaraq bunları yığıb, aparırlar hovuzlara.
ildir ki artık sonuncu yok, sonuncudan önce olan Kazaryanı devlet başçılarının Bakı samitinde prezidentler karar vermişti ve kararın neticesi olarak Xəzər dənizinde artık bir neçə ildir ki nərə cinsli balıqların ovuna tam qadağa tətbiq olunur. Belə ki biz eyni zamanda biz balıq artırma işiyle məşğul olduğumuz kimi Ekoloji Təbii Sərvətlər Nazirliyinin çərçivəsində balıq mühafizə xidməti də fəaliyyət göstərir. Balıq mühafizə xidməti də artıq bizim buraxdığımız körpə balıqların mühafizə edirlər. Başa düşdüm. Ona görə deyirəm də əvvəllər bu balığı yeyirdilər. Bu ikrasını yeyirdilər amma artıq yemək olmaz. Bura haradır? Artıq yeni yetmə balıqlardır. Balıqlardır və ən önəmlisi də balıqlar müxtəlif ölçüdədir. Müxtəlif ölçüdə o demək ki, müxtəlif yaşdadır. Onlar bəs niyə görə doğulacaq? Hə, mən də həqiqətən, niyə buradadırlar? Bu sahə bizim üçün bunu demək mümkündürsə, bir növ reanimasiya olunur. Hə, biraz laxoşlamış, xəstə balıqlar. Xəstə balıqları biz burada toplayıb, daha yaxından müşahidə edirik. Daha yaxşı, daha həssasiyyətli öləmə imkanımız olur. Tutaq ki, əlimə götürə bilərəm birini, yoxsa... Yox, ehtiyatla. Ehtiyatla? Balıq bura gəz ağıllısa, ağıllı dör bu balıq. Görürsünüz, xüsusi geyimləri geyinirik. İndi daxil olacaq suya. Nərə balıqlarına daha yaxın olacaq. Xəzar müəllim. Evi nə iş görəcəyik burada? Balıqları və... Biz burada bəli, balıqları çeşitləyəcəyik. Çeşitləyəcəyik, ha. Sən tut, bir dənə üst. Onu bir dənə baba, mən səni göstərəyim. Bəli, bir dəfə. Növbəti dəfə işləyə istəyəsən. Onu balığı çalışarsan, həmişə başından tutarsan. Baxın, baxın, da bir dənə sənin üçün bölgə tutacağımında. Bölgə? Bəli, bölgə. Görürsünüz, bu insan müdür olmağına baxmayaraq, bütün işləri bilir bu. Baxın, baxın. Başından, ha. Özü gələcək. Hazır, ha? Özü gəldi. Bu bölgədir. Bu bölgədir, bəli. Dayan. İndi sən ona işin olmadın. Sən çalışın, bir dənə eləyəcəm, götürəcəm, bir kameramı götürün. Balıqlar adam boyudadır, maşallah, maşallah. O kameranı verin bir dənə. Qoy çəkək də bunları. Sən indi çalış eyni kimi ilə mənim üçün. Bu tutun onda zəhmət olmasa mən baxın. Necə elədir? Yox. Başından tuturam da. Tək əlin kifayət. Birinci bunu yaxınlaşdır. Əlcək ki, sən yoxdur. Bura gəl. Bir əlcək verim. Gəl bura. Aha. Dayan, tutacağım. Gel. Bak. Başından tutturum. Tələsin. Tələsmək lazım. Bak. Gəlsin, kömək gələ. Dayanır ki bu. Tutup döyəcəm indi bu. Daha. Bak indi nümunə kimi mən səni göstərim. Hə. Bak gördüyün bu balıq. Hə. Bu balıq. Bu bölgədir. Bölgə balığıdır. Bəli, bəli. Bak. Bak bu bölgədir. Görsün. Ha. Bu Xəzərin ən böyük balığıdır. Dedinizə 3 ton, neçə ton olur o? 1 ton. 150 kilogram boyunda balıq tutulur. Ən böyüyü. Bunlar yırtıcı balıqlardır, yoxsa necə? Bəli, bəli. Bunlar hamısı yırtıcı balıqlardır. Bu bölgənin haradasa 4 yaşı var. 4 yaşında hələ bu boyda da? Bəli, bəli. Kürü verir bu, yoxsa necə? Xeyr, bunların kürü verməsi üçün 18 yaşını gözləmək lazım. Delfinə oxşayır. Çox gözəl balıqdır. Həqiqətən. Xərif kömək elə. Dayan, gəlləm, dayan. Xərif kömək elə. Dayan. Bunlar boydadır bu. Yox, oradan lazım. Maşallah mənlə yaşıddır bu. Öbürü balıqları bırak. Balacaları bırak. Gel o suya. Yavaş yavaş. Ezme. Ha bu. Ezme.
Atmayın lan. Yok. Bak. Bunlar boydadır maşallah maşallah. Bak. Balıkçılar hazırda necə baxır bizə? Bak. Bak belə get get. Baxın. Bu daha gözəl həqiqətən. Çox maraqlıdır. Möhtəşəm balıqlar. Həqiqətən. Baxın, baxın. Ver kameramanı. Bunun mən ümidvaram ki, sizin verilişdən sonra daha çox məlumat alan tamaşaçılarımız bu növ balıqlara və bizim milli sərvətimizə daha həssas yanaşacaq. Həqiqətən məncə də. Bunların nəslini artırmaq lazımdır. Nəsli kəmməkdə olan. Biz bu işlə məşğuluq. Həqiqətən. Bu nənə kimlərə aiddir? Uzun burun. Uzun burun. Bax. Naboy da burnu var bunun. Kəsər, kəsər əl üzü. Eləmə, eləmə, eləmə. Ağabeyim. Ben elini kesmez, elimde şey var. Elimde var, götür. Bir de tutun bunu. Burnundan, burnundan tut. Kırık, burnu kısasından tutun. Korkma, korkma. Ne, ne, elini kesmez, ne, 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 ne. Buradan da bir şey yok. Ay balık! Uzun burun. Yaxşı. Görsünüz. Hələ, hələ, öyrənməliyəm. Uzun burun nərə kimlərə aiddir? Həqiqətən. Jurnalist fəaliyyəti bitirəndən sonra tam mən haqla səni işə yəyə bilirəm. İşə götürə bilərəsən mən. Böyük məmuriyyəm. Görsünüz, bacarım bu işi. Bir söz deyim, bu da onlar kimi gec böyüyür, yoxsa necə? Bəli, bəli. Sadəcə bu onların səhsində ən tez zinsiyyə çıxanlığa çatamadır. 8-10 yaşında zinsiyyə çıxanlığa çatamadır. Görsün, hörmətli izləyicilər, bugün həmişə bu balıqları şəkillərdə görmüşdüm, hər hansı bir video materialda görmüşdüm. Xırlı nərə böyütmə zavoduna gəldim və canlı-canlı bunun şahidi oldum. Həqiqətən, təbiəti qorumaq lazımdır. Buradan onsuz qadağadır bunları tutmaq. Bəli, bəli. Amma həqiqətən qorumaq lazımdır. Nəsil artsın. Nəsil artandan sonra kim deyir ki, tutmayın, tutmaq olar. Amma gözləmək lazımdır ki, bunların nəsil artsın. Ağıza baxın. Nəsə deyir, bu başa düşmürəm bu. Tərcüm eləyərik. Məni qoruyun demək istəyir. Məni qoruyun, həqiqətən. Biz artıq balıqların dilini öyrəndik. Siz neçə ildir bu işdəsiniz? Mən əslində 2004-cü ildən burada baş balıqçı vasitəsində təyin olunmuşam. Yəni, hə, aşağıdan qalxmışsınız yuxarı. Bir lavası istehsalat prosesi üzərində olub. Və 2007-ci ildə Cəhəm Nazirinin əmri ilə artıq xılın mənə bağlatılmaq olduğunu direktör təyin edir. Aşağı vəzifədən qalxmaq lazımdır yuxarı vəzifəyə. Axtım ya, olmaz axtım yine. Yaxşı. Təşəkkürlər. Sağ olun, minnətdara. Çox gözəl yiyələndiniz peşəyə. İnşallah həmin gün qapınız açıldı. Oldu, sağ olun, minnətdara. Bəli, hörmətli tamaşaçılar, təşəkkür edirik Ekologiya və Tərbiyə Sənətlər Nazirliyinə və Xıllı Balıq Artırma Zavoduna, Balıq Böyütmə Zavoduna ki, bu şəraiti yaratdılar bizə. Bugünlük də bu qədər. Mən getdim. Gələn həftə inşallah yenə gələcəm və deyəcəm ki, iş həmişə var. Həqiqətən bura soyuqdur. Gedim biraz isinim, gələn həftə yenidən deyəcəm ki, iş həmişə var. Anada təşəkkür edirik operatorumuz Anara. Minnətdaram. Öz peşəkarlığın yenə də göstərdi. Sağ ol, Ana. Demək ki, iş yoxdur. İşləyən üçün iş həmişə var. İnformasiya dəstəyi OxuAz İnformasiya Agentliyidir.